Faik kardeşimizin güzel iştirakiyle bu video zapis yani yaddaşlarda kalmakla ben Seybak Hanım ve güzel kolektivim Sever Instrumental Ensemble'ını salamlayıram ve güzel sese malik olan düzdür genç ifaçlardan olan ben hayalı da salamlayıram Allah canını sağ eləsin o sıralı atlanan güzel bu mekana eşk olsun ki bizleri kabul edirlər toylarımız nişanlarımız olur qonaqlarımız gəlməkdədir 10 şəhərə həmişə saat 8-ə yığışır yani ben bunu əzbər bilirəm Siftə günündən elə başa düşürəm ki, hər şey gözəl olmalıdır. Elman, Allah köməyin olsun ki, sən də bizləri bu gözəl şəhərə, bu toya, bu günləri mən laf fəxr edirəm iki dəfə ona görə ki, Ruslarda bir dvaynoy beləsi var yığıncaqdır. Mənim öz elimin obamın, yəni öz rayonumdan olan bu gözəl gənc, gözəl iki gəncə alqışlarınız gəlsin, sevinç və əlbəttə ki, Elvin bəy, ürəklə alqışlayın, xahiş edirəm. Maşallah, yemək içmək bu. Yiyin için nuş edin, sağlıklar deyin, rəqs edin, xudvari bir gözəl məclisi. Mən də sevincin bir gözəl istəyi var, inadını yenilmədən gözəl bir mahnını hədiyə etmək istəyirəm ona. İki gözəl mahnı istəyim. Deyib ki, Seyva xanım, ailəmizin ən istədiyi mahnı mübarizlər vətənində olan, yəni ki, beləsi var torpağındadır, maşallah, oxudum onu da yenə də Davam edəcəm bu toyda və bu gözəl mahnım da türk mahnısıdır, inadını yenilmədir. Mən hədiyə olaraq iki gözəl gəncə hədiyə edirəm bu mahnını. Gəlsin gözəl mahnımız, istəkli qonaqlarımıza cansın.